Yol bugündədir bax. Nə baxan var, nə düzəldən var. Bələdiyyə, icra nümayəndələri gəlir buradan axşama kimi yenişə keçirlər, yoxşa keçirlər. Damat bezir, nə buradan keçə bilirlər. Qış oldu, bax bura belədir. Kanalımıza müraciət edən Masazır sakini Elçin Abbasov deyir ki, Masazırda yoncalı kimi tanınan ərazi yolun bərbad olması səbəbindən keçilməz vəziyyətdədir. Onun sözlərinə görə hər gün icra hakimiyyəti və bələdiyyə işçiləri bu yoldan istifadə edir. Lakin deyəsən hər dəfəsində buradan gözü bağlı keçirlər. Əks halda mədəniyyət göstəricisi sayılan yol bu vəziyyətdə olmazdı. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənərək problemin tezliklə həll edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətinin öz dilindən eşidək. Deməli, bura Masazırdır. Masazırda yoncalıq deyilən ərazi marşrutun son dayanacağıdır. Yol bu gündədir, bax. Nə baxan var, nə düzəldən var. Əsas yoldur, bax. Bələdiyyə, icra nümayəndələri gəlir buradan axşama kimi yenişə keçirlər, yoxşa keçirlər. Yenişə keçirlər, yoxşa keçirlər. Camat bezir, nə buradan keçə bilirlər. Qış oldu, bax bura belədir. Amma iki dənə kubik üst-üstə qoyanda bələdiyyə qalmır, icra nümayəndəsi qalmır. Tökülürlər qapına ki, olmaz, bir belə pul verməlisən. Amma bu yola baxan yoxdur. Baxın görün nə gündədir. Bax, bir belə yol var, 20 metr yol. 20 metr yol. 20-30 metr məsafəsi var. Bura baxan yox. Tez-tez də buradan keçirlər.